Bakı Şəhər Baş Polis İdarəsi, Nərmanov Rayon Polis İdarəsi və 18-ci Polis Şöbəsi əməkdaşları tərəfindən həyata keçirilən əməliyyat nəticəsində paytaxt, eləcə də Abşeron rayonlarında silsilə uğurluqlar edən şəxs saxlanılıb. Tədbir zamanı Şəmkir rayon sakini Sərdar Pənahov tutulub. Araşdırma zamanı onun paytaxt və Abşeron rayonunda ümumilikdə 65 ərzaq, geyim və mobil telefon mağazalarından, o cümlədən apteklərdən uğurluq hadisəsi törətdiyi sübuta yetirilib. Sərdar Pənahov ifadəsində törətdiyi uğurluqlarının sayının yüzlərlə olduğunu bildirib. Bəs silsilə uğurluqlarla məşğulam, aptek, paltar mağazini bir köşklərlə, hər bir abik ofislərin, ev alqı satqıları, belə şeylərə uğurluq edirəm, mən evcə ehtiyacım üçün pulza götürürəm. Axın səbərdə 12 min dollar pul, ən çox böyük pul 12 min dollar olub. Nərmanovda gəzirdim ki, abik edirəm, elə əmin vaxtda polis əməkdaşları yaxınlaşdı, gəldilər mənə götürdülər, gətirdilər 18-ci polis şöbəsinə. 300-ə yaxın obyektlərdən və digər məkanlardan da uğurlar etmişim.